müddətində istintaq etdi. Cinayətin bütün faktları ekspertiza rəylərindən təsdiq olunub. Həmin gecə sanayinin başına gələn ekspertiza rəyindən adi qaydada necə olunur? Bu aktın baş verməsi, cinsi zorakılığın baş verməsi hamının bildiyi hüquqi prosedur. Ekspertiza rəyi var ki, bəli, 25-də baş verib bu. Təsəvvürə gətirirsiniz, ekspertiza rəyi. Yasamal rayon prokurorluğu Tamerlan Qarayı və Elman Süleymanov deyiblər ki, eksperti çağıraq, ekspertin rəyini əsas götürək. Ekspertiza rəyi qalıb, həmin eksperti çağırıb deyiblər ki, yox, biz aşkar eləyə bilmədik. Amma ziddiyyət ondadır ki, ekspertiza rəyi var. Ki, bu adama aiddir. İlham Əliyevə, baş prokurora, yüzlərlə məktub vurmuşam, müharibə gedirdi. Kamran Əliyev erməni təcavüzçüləri deyib dəfinlərə gedirdi. Amma burada bir təcavüzçünü qoruyurdular. Az yaşlı bir uşağı o akt eləmiş bir adamı qoruyurdular. Mən soruşuram, niyə? Məqsədiniz nə olub? Bunu siyasi qisasa çevirdiniz. Mən İlham Əliyevə buradan müraciət edirəm. İlham Əliyev, sizin idarə etdiyiniz ölkədə və prokuror təyin etdiyiniz ölkədə az yaşlı bir uşaqdan nəyin qisası alınır? Niyə cinayətkar? Bütün bax bu faktlar hamısı sübut edir ki, cinayət baş verib və cinayətkar kimdir? Niyə həbs olunmur bir ildir? Baş prokurorluğun nəzarəti altında bundan sonra yeni istintaq aparılacaq. Onlar bizi dinlədilər. Hansı ki, ekspertiza rəylərini mən dünən göstərmişdim ki, ola cinayət faktı gizlədilib. Mən bütün bunları ona bir daha dedim. O dedi ki, bunları tamamilə araşdırılacaq yenidən.